nasir, dramaturq, maarif xadimi Süleyman Sani Axundov. 1875-ci il oktyabrın 3-ü Şuşada anadan olur. Uşaq yaşlarından atasını itirdiyi üçün dayısı Səfərəli bəy Vəlibəyovun himayəsində böyüyür. 1894-cü ildə Qori müəllimlər seminariyasını bitirdikdən sonra ömrünü müəllimliyə həsr edir. 1899-cu ildə Hacıqara əsərinin təsiri ilə yazdığı Tamahkar komediyası ədəbi fəaliyyətinin başlanğıcı olur. Mirzə Fətəli Axundovla eyni soyadı daşıdığına görə fərqlənmək üçün ərəbcə ikinci mənasına gələn Sani təxəllüsünü götürür. 1906-cı ildə Bakıda çağırılmış Azərbaycan müəllimlərinin birinci qurultayında iştirak edən Süleyman Sani ərəb əlifbasından latın əlifbasına keçmək üçün təşəbbüs göstərir. Eyni zamanda ana dilində proqram tərtib etmək üçün təşkil edilən komissiyaya seçilir. 1908-ci ildə Abdullah Şaiq ilə birlikdə hazırladığı ikinci il dərsliyi Azərbaycanın pedagoji tarixində mütərəqqi hadisəyə çevrilir. 1920-21-ci illərdə Qarabağ vilayətinin Maarif şöbəsinin müdiri, 1930-cu ilə qədər isə Bakıda məktəb müdiri vəzifələrində çalışır. 1922-ci ildə Azərbaycan Ədib və Şairlər İttifaqının ilk sədri seçilir, 1930-cu ilə qədər Bakı Sovetinin üzvü, Bakı İcraiyyə Komitəsinin namizədi və Azərbaycan Mərkəzi İcraiyyə Komitəsinin üzvü olur. 1907-ci ildə yazdığı Dibdat bəy və Türk Birliyi piyesləri ilə Azərbaycan teatr səhnəsinə ictimai-siyasi məzmun gətirir. 1912-1914-cü illərdə ən məşhur əsəri olan Qorxulu Nağıllar silsiləsini yazır. Silsiləyə 5 hekayə daxil olsa da, məhz Qaraca qıza görə məşhurlaşır. O, eyni zamanda Laçın yuvası, Molla Nəsrəddin Bakıda, Eşq və İntiqam və başqa piyeslərin, çoxsaylı hekayələrin müəllifidir. Müəllim kimi gənc nəslə elm öyrədən ədib, bədii əsərlərində də dövrün aktual məsələlərinə toxunmaqla xalqı cəhalətdən xilas etməyə çalışır. Süleyman Sani Axundov 1939-cu il martın 29-u vəfat edir, Fəxri Xiyabanda dəfn edilir.